Görək bu tuş hardadır? Boy. Duy. Necə balaca susuldu? Hələ dur baxım. Dur. O boyda çıxmısan ora. Kim bax bunlara. Ana bu aşa. Ya bax sor. Heç nə eləmə. Tutun gəl. Bax balasına tuyu. Biz indi sıramızı gözləyirik. Hə, Tuyi, maşına minmək üçün. Belə bizim. Hə, Tuyi. Və uşaq gəlir. Tuyi. Nə sürür? Kamazdır bu, nədir? Traktordur. Traktor. Mini kart. Baş traktor sürəcəksiniz. Biz bayaq orada minmişdik maşına, o maşınlara. Sonra buna minmişdik. Kəpənəkdir duaşə, motilik. Motilçi. Ya, neyse motilik? Möhkəm hoppanda, kızım. Ya, bu yavaş. Yaxşı hoppanmalısın. Mama.
niye? Baş acı bir çen yedi, ona göre ağzı yandı biraz. Gəzdi, hə Tuyi? Keçdin, hə Tuyi? Əmə gəlində. Bəsədin, eyb yox. Tunnel.